Ay Oktay Şirəliyev, sənin təcili yardıma hələ 2 saat bizdən hələ gələn yoxdur. İyunun 12-sində Sabiq Müdafiə Naziri Rəhim Qaziyev tanımadığı şəxs tərəfindən döyülüb. Daha sonra Sabiq Müdafiə Naziri Başkəhər Yasamal rayon polis idarəsinin 28-ci polis bölməsində baş verən hadisə ilə bağlı izahat yazıb. Rəhim Qaziyevin vəziyyəti normaldır, lakin ona ilkin tibbi yardım göstərilməyib. Faktla bağlı Cinayət Məcəlləsinin 221.1-ci maddəsi ilə Yasamal rayon polis idarəsinin istintaq şöbəsinin cinayət işi başladılıb. Hazırda araşdırmalar davam etdirilir. Hadisə mən evdən çıxmışdım, parka gedirdim istirahət eləməyə. Arxadan gəldi, vurdu, qaçdı. Bəs tam bu 300 dəfədir mənə arxadan vurub qaçırdı. Tanıyırsınız mı kimdə? Tanıya bilseydim özüm bu dəqiqəcəyə onun boğazını özüm kəsərdim. Ya bu siyasi sifariş hesab edirsiniz mi ya bu? Hələ ki onu deyəmərəm. Çünki mənim ailə münaqişəsi də var. Hər şeydən yersiz istifadə eləmək fikrində deyiləm. Dəqiqləşdirim amma bir onu bilirəm ki təcili yardıma zəng olundu. Hələ də gəlməyibdi. 102-yə zəng olundu, gəlmədi, amma bunlara birbaşa bu idarəyə mən zəng elətdirəndən 5 dəqiqə sonra bu idarənin əməliyyatçıları gəldilər. Bir onu deyə bilərəm. Yəni, bilin ki, o ayın 8-də, 9-da döyülən, alçalananlardan mən heç bir yerdə artıq döyüləm. Ay Oktay Şirəliyev, sənin təcili yardıma hələ 2 saat bizdən hələ gələn yoxdur. Yəni bu şeylər, amma mən burada hələ siyasi motiv görmürəm. İnşallah. Açıq olarsa deyəcəm onu. Özünüz necə istəyirsiniz? Çox normal, ölənə kimi mən yaxşı deyirəm. Mən bu yolda heç bilmiyorum. O şeydən də siyasi alver eləmək istəmirəm. İnşallah, açıqlama verəcəm inşallah. Daha öncə döyüldüyünüz zaman, yəni hüquq müstəvi də cəzalandırılmamış ya? Hələ ki, yox. İş gedir, amma hələ cəzasını almayır. Sadəcə olaraq 3 dəfə tərbiyyəsizlik eləyən, xuliqanlıq eləyən adamı qəti həbs imkan tədbirin, seçdilər, sonradan lüzumsuz olaraq onu bir hesab edilir. Əgər odursa, elə bu cinayətin törədilməsinin səbəbi odur ki, lazımsız cinayət edilən adamı azad edibdilər, imkan tədbirini dəyişibdilər. Birisinin uşaqlarını öldürürlər, 2 aydan sonra həmin adam üzə çıxır, amma birisi geyir, tək səbir axtırır, başqası olduğuna görə 3 ay, 4 ay istintak tədbiri, sonra da 6 il, 5 il iş verirlər. Öyle şeylər var, amma bunun indi ona dəxli yoxdur.